Birisi ağ, birisi qara dünyada yaşayırıq. Dünya bizim evimizdir. Hər halıyla, uğrusuyla, doğrusuyla. Şair olmaq istəyirəm. Dərdi pozmaq, sevinci paylaşmaq üçün. Şair. Hər istəkdən şeir yaranmaz. Hər bilmişdən alim olmaz. Tanrı özü seçir. Kiminə qələm və fitri istedad, kiminə var dövlət, şanlı şöhrət verir. Vaqif Kəhrizli Tanrının seçdiyi və ona məxsusi bir dünya bəxş etdiyi bəndələrindəndir. Bəndəsi olduğu Tanrıya olan sevgisi sonsuz, millətinə, xalqına olan sədaqəti tükənməzdir. Çox qədirli mənim yaşım. Vaqif Cabbaroğlu Əliyev, Vaqif Kəhrizli 1953-cü ildə Beyləqam rayonunun Kəbirli kəndində anadan olub. İbtidai təhsilini Kəbirli kəndində aldıqdan sonra ailəsi ilə birlikdə Ağcabədi rayonunun Kəhrizli kəndinə köç ediblər. 8 illik məktəbi Kəhrizli kənd orta məktəbində, 10 illik məktəbi isə Boyat kəndində alıb. 1970-ci ildə Krupskaya adına Bakı Kitabxanaçılıq Texnikumunun Mədəni Maarif Fakültəsinə daxil olub. 1972-1974-cü illərdə hərbi xidmətdə olub. Əskəri xidməti başa vurduqdan sonra təhsilini davam etdirib. Təhsilini başa vurduqdan sonra öncə klub müdürü, daha sonra mədəniyyət evinin direktoru vəzifələrində çalışır. Hazırda Kəhrizli kənd musiqi məktəbində müəllim kimi çalışır. Ailəlidir, 6 övladı var. Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Çox qədirli mənim yaşım. Sağ olun, var olun, xoş gəlmişsiniz. Mən rəhmətli şair Vaqifin oğluyam. Biz sosial şəbəkədə tapdıq bir-birimizi. Mən çox istəyərdim o keçmiş xatirələrindən bizimlə bölüşəsən. Bugün Respublikamızda Vaqif Kəhrizli kimi tanınan bir şair var. Amma biraz 60 il bundan əvvələ qayıtsaq, Vaqiflə mənim orta məktəbim birinci sinifə getdiyim günləri xatırlayıram. Əliyev Vaqif Cabbaroğlu. Çox duyğulu bir xatirədir. Biz orta məktəbin birinci, ikinci, üçüncü sinifini bir yerdə oxumuşuq. Sonra ailələrinin Kəhrizliyə köçməsi ilə əlaqədar Vaqifgil Kəhrizli kəndinə köçdü. Və mən də onu deyim ki, mən də əvvəllər Hindaxdan yuxarı İmam Qulbəli kəndi vardı. Birinci sinifə İmam Qulbəli də getmişdim. Biz də ailəmizin bura köçməyinlə əlaqədar olaraq 62-ci ildə bu kəndə gəlmişik və 62-63-cü, 64-cü ilin hətta sentyabr ayına qədər Vaqiflə demək olar ki, yan-bayan partada əyləşmişik. Neçə il sinif yoldaşı olur? 2 ildən bir qədər artıq, 3 ilə yaxın. Çünki kimə görə təhsiz yox, sizin xanımınızla? Tamamilə doğrudur. Mənim yoldaşım həm sinif yoldaşımdır, həm həyat yoldaşımdır. Yaxınlaşım, ilk dəfə görüşəcəm mən bibi ilə. Mən də rəhmətli Vaqifin oğlu. Siz hər ikiniz atama sinif yoldaşı olmuşsunuz. Hə, sinif yoldaşı olmuşuq. Necə sinif yoldaşı olmuşsunuz? Yaxşı. Əmi deyir ki, məndən çox sizi çox istəyir atama. Hə, yaxşı. Onu deyim ki, bizim sinifdə 21 oğlan uşağı vardı. O vaxt təxminən bir 7-8 uşaq oxuduğuna görə, müəyyən o ictimai hərəkətinə görə fərqlənirdi. Bax, fərqlənən uşaqlardan biri də üzv-üzv deyəmirəm, Vaqif idi, rəhmətlik, Fəxrəddin müəllim idi. Neçənci ilə qayıtdıq indi biz? Biz təxminən qayıtdıq 63-64-cü illərə. Sonra Rahil idi, Rafiq idi, Bəhrəm idi, Ədalət idi, Tahir. Onlar yaşayırlar, bugün çox təəssüf ki, sıramızda belə deyək, dünyasını dəyişənlər var. Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Allah rəhmət eləsin. Heç istəməzdim kimsə kövrəldən və o nöqtəyə nəzərdən deyirəm. Siz həm sinif yoldaşınız olub, həm xanımınız. Siz uşaqlıq illərindən seçdiniz birbirini yoxsa? Siz elə elə oldu. Mən onun ömrü 8 mart hədiyəsiyəm. Ona görə heç birinci sinifdə də hədiyə verirdi sizə? Bəli, bəli, bəli. Ta uşaqlıq illərindən indiyə qədər. Uşaqlıq illərində hamı orta məktəb toxuyanda bilmirdi ki, belə olacaq. Sonra nəsə xəlbət düşdü. Allah rəhmət eləsin. Görüşdük, Allah rəhmət eləsin. İnternet vasitəsilə Facebookda tanışlaşdıq. Hansı xatirələr var sizdə? Vallahi yaxşı, yaxşı. Demək, hardasa 2017 idi, 2016 idi. Mən Bakıda işləyirdim. Vaqif gəldi ora mənim yanıma. Ora gəldi Baxşeyşlə, vatandaş işləyirdik. Baxşeyş mədə tanırsan bu oğlanı? Dedim, yox, tanımıram. Dedi ki, Vaqifdir.
Dedim bu oy, hə tanıyıram. Oy sən nə yaxşı gəldin, nə yaxşı şad olduq, görüşdük, elə də yotdu. Çörək zad yedi elədi məndən də belə səmimi. Axırda baxışla durdu, getdi. Vaqif axırıncı dəfə onu da görmüşəm. 2017-də. Allah ömrünə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yaxşı oğlan idi. Siz onda harda olurdunuz amma? Biz bu kənddə olduq. Bu burası mənə gəlir ki, təzə məhəllədir. Bu təzə məhəllədir. Biz o vaxtı sənin rəhmətlik qoca Anangil olan məhəllədə olurduq o başda. Məhbub Anangil. Məhbub ana, Məhbub nənəngil olan başda. Atamın nənəsi gəlir. Atamın nənəsi də, hə. Hə, atamın nənəsi, hə. Sumayə idi, Sehrayə idi, Məhbub oranın qızları idi. Onlar qonşuydu. Və bir şeydə yer gəlmişdən deyim, bu rayonda, o vaxt İcdanov rayonu idi. Sevil Qaziyev adam da əvvəl mexanizator kimi əlini o maşının sükanına qoyan ilk qadın Suraya nənən qorda, qoca nənən. Pambıq yığan işlədi. Pambıq yığan işlədi. Rəhmətli mənim atamla, mənim atam da pambıq zadı idi. İcdanov rayonu ilk mexanizator oldu. Həməşə ondan gedirdi pambıq yığmaq. Kombinizon geyinirdi, otururdu. O Sevil Qaziyev zadı olan vaxtı. Nənəm kombayn sürürdü. Hə, bax həmən onda pambıq yığan da sürürdü, kombayn sürürdü. Allah rəhmət eləsin. Deyirəm indi bəzi xanımlar kişiləri bəyənmir ki, əlin yaxın. O vədə əziz izləyicilər, mənim nənəm kombayn sürürmüş. Hə, kombayn. Rəhmətli. İndi bir söz deyim, əmi, biz gedə bilərik o məhəllələrə, o obalara. Uşaqlığımız ilə keçsin. Gəl onu sabaha saxlayaq, növbəti görüşlərimizə saxlayaq. Gedərik. Amma indi axşam bir oturacağıq, çay içəcəyik. Yox, bizim işimiz var, çəkişlə bağlı çıxmışıq. Biz gedirik ora. Yollana qora. Gedirik ora. Getdik. Oldu bir. Çayı qoy hazır ol. Oldu. Yaxşı yox. Tamam. Sağ ol. Gələcəm sizə. Yox. Gələcəm inşallah. Gəl. Allah bəxş. Belə bu gün bax heç mədə dedi, Vaqifin oğlunu gördüm. Belə-belə zəng elədi ki, "Ma atamın dostu olmusan, nə olmusan?" Həmin gecə deyir, "Sabahcan yata bilmədim." Dedim, "Deyirdin gəl danı." Dedi, "Gələcəkdi." Gələcəm inşallah. Yenə gələcəm. Dörd oğlum, iki kızım var. Onlar elə hamısı həqiqətin vurğunudur. Onlar da düz yolla addımlayırlar. Hamının övladları, mən istəyirəm ki, saf, təmiz davranışdı. İnsanlara canı yanan olsun, laqeyd olmasınlar. Bu barədə balalarım gözəldir. Onlar da milləti, kəndini, elə obanı sevən uşaqlardır, övladlardır. Onlarla fəxr edirəm ki, belə nətər deyərlər, gözəl yol tutublar. Atanın yolu ilə gedirlərsə, onlar da hörmətli ata olarlar, axsaqqal olurlar. Bax, bu getdiyimiz baba bu yol, bura olub kolxozun bağı. Meyvə bağı idi. Bu bağın içindən baba buradan bir dənə cığır gedirdi. Balaca iz. Gəlirdi oradan Vaqifinlə, uşaqlar hamımız bu buradan, baba buradan keçib gedirdik məktəbə. Bura bizim demək olar ki, o məktəb yolumuz buradan başladı və sonra da nə bilim indi həyatda inkişaf elədiyi üçün buralar o bağ da ləğv oldu, yurt yeri verildi. Da artıq 60 ildə dünya dəyişibdi. Şübhəsiz o sosial dəyişiklik, o dəyişiklik bu kənddən də yan keçə bilməzdi. Onu da deyim ki, Kəbirli kəndi Beyləqan rayonunun həm iqtisadi cəhətdən, həm sosial cəhətdən, bütün cəhətdən inkişaf edilmiş kəndlərdən biridir. Atanın uşaqlıq illərində yaşadığı həyatdır bu həyat. Evin, bax, o evin o başında bir fıstıq ağacı var idi. Fıstıq ağacı gəlirdik, çox nazik, belə baxmamışdılar, nazik ağac idi də. Gəlirdik, nə bilim, elə dərsi bir yerdə hazırlayırdıq, müəllimə kömək eləyirdik. Müəllimə kömək eləyirdi, bax belə, bu həyatdır. Bura? Hə, bu həyatdır. Uşaqlığım Kəbirlidə olub və Kəhrizidə keçdiyinə görə ora heç vaxt yaddan çıxmaz. Yəni, o insanların mehribançılığının, yaxşı, pisin, hamısını orada görmüşəm və hamısı da gözəl məsləhətlər verir. Yəni, gözəl axsaqqalların əhatəsində olmuşam. Qonşuda olub, məktəbdə gözəl müəllimlərim olub. Çox gözəl müəllimlər. Axsaqqal deyir, burada çox böyük dəyişikliklər olub. İndi burada başqa adamlar qalır. Yaxınlaşaq rəhmətli şair Vaqifin doğulduğu məhliyə. Rəhmətli Vaqif vardı, Məhb arvadının. Vaqifin oğludur. Atasının uşaqlı illərində yaşadığı, belə deyək ki, kəndi, eli, obanı, məhləndə o illəri çəkmək istəyir. Onlar da bu həyətdə yaşayırlar əvvəlcə. Onunla da siz
Ondan sonra bir adam aldı. Siz... Yok yok öyle değil. Değil mi? Ha bak o evin o tarafında. O tarafında. Orada bir fıstık ağacı vardı. Ha, o tarafta. O tarafta. Bu evin o bir tarafındaydı. Böyle bir çala kimi de yer vardı. Palçık yerde tutmuşlar. Onun kırağındaydı. Evet. Burada hemşe belediye ki gelirdik. O derslerimizi bir yerde hazırladık. Kamil dayısı vardı. Kamil bizden büyüğüydü. Kamil bizden büyüğüydü. Hem de Kamil belediye ki yaxşı çalışkan uşağıydı. Bizim derslerimizi hazırlamağa, ondan sonra zaten hem Kamil'in bacısı vardı Sehraya müəllimə, hem Kamil özü bize kömək eləyirdi. O cəhətdən gündə mən qonşu məhəllədə yaşayıram. Oradan kitabları götürüb. Siz burada yaşayırdınız. Bundan o tərəf gedir, bir ev o tərəfə. Ha, amma belə deyək ki, indi siz qalırsınız burada, ağsaqqal. Hə, neçənci ildən buradasınız? 75-ci Hələ təxminən 65-də zadda getdi Vaqif ki, buradan o vaxtlar köçdülər. Siz kimdən almışdınız? Nə şey, Kamil nənətlər. Bizim qoca nənəmizdən, Məhbub nənədən alıblar. Bunu siz yaşayırsınız, can sağlığı ilə yaşayır. Allah tavza da rəhmət eləsin. Atam gilin ana nənəsinin məhəlləsi olub, atamın uşaqlıq illəri burada bu həyətdə keçib. Buranın hər torpağında rəhmət şair Vaqifin uşaqlıq illəri, uşaqlıq addımları olub. O kənd ki, çox gözəl, sevimli bir kənddir, xalqı, mehriban insanlardır, kəbirli kənd. İnsanların hamısı birdir, haqlısı da olur, haqqı sevəni də, haqdan qaçanlar da olur. Amma haqq gözəl şeydir, insanlıq gözəl şeydir. İnsanın bir-birinə hörməti, saygı göstərməsi, bir-birini sevməsi lazımdır. Əgər insan millətini, xalqın, vətənin sevmirsə, bu insanlıq deyil. Burada insanın canının məhəbbətidir. Cəmiyyətə, qonşularına, müəllimlərinə, dostlarına, kimliyindən asılı olmayaraq yad oldu, yaxın oldu, qohum oldu, onu fərq eləməz. İnsanın özünün seçdiyi əqidəsi təmizdirsə, o insanlara can qurban. Mən onları həmişə uşaqlıqdan sevmişəm, indi də sevirəm. Yəni, haqqı deyən az-az olsa da var, bu cür insanlar var və onlar heç vaxt əksik olmasın. Allah onları var eləsin. Çox qədirli mənim yaşım. Hə, indi iki qardaşlar bölüb yurt məhəlləsi alıb, can sağlığı ilə yaşasınlar. Çox duyğulandım da oradan. Unvanikin yanında orada idi. Təmin orada da bir fıstıq ağacı vardı. Nazik ağacıdır. Biraz da belə baxımsız olmuşdu deyə indi. Yenə çox böyük qollu budaqlı ağaç deyildi. Siz hansı tərəfdə olurdunuz? Biz bir ev o tərəfə. Bir ev o tərəfə. Belə bu məldə. Amma bu həyətdə oynamışsınız mı siz? O qədir. Burada dərs hazırlaşmışıq, burada oynamışıq. Nə bilim, o uşağa məxsus olan nə şıltaqlıq varsa hamısı deyilmişik burada. Burada daş tökülən o vaxt belə də, yəni evlərin əksəriyyəti torpaqdan idi. Çiğ kərpişdən idi. Bax, bu daş tökülən yerdə çiğ kərpişdən bir ev idi. Amma rəlsinin belə surahsı özadı də var idi. Burada bir ev idi. Onlar da iki bacı, bir qardaş, bir də rəhmətli Məhbub var. Anaları. Dörd nəfər yaşayırdılar bu məhəllədə. İnsana nə ömür bağışlanırsa, hansı bir peşənin dalına düşürsə, onun səbəbkarı, onun ailəsi, nəsli, kökü və Allahın köməkidir. Allah eləməsə heç nə olmaz. Adın nədir sən, Qəqə? Nihat. Hə, Nihat, bilirsən mən kiməm, tanıysan məni? Yox. Hə, mən tanışdıq verim də özümü. Bir vaxtlar mənim atam da, bax bu gördüyünüz sizin məhlədə böyüyüb. Nihat, Allah ömrünü bərəkətli eləsin, xalqa, millətə layiqli bir övlad kimi böyüyüb. Bu məhlədə mənim atam, sənin kimi balacı uşaq olanda bu məhlədə olub. Burada yaşayıblar, orada köhnə evlər olub. İndi məndən böyüklər dedi. Mənim atam şair olub. Savadlı bir insan olub da, şair Vaqif Kəhrizli. Bax, bu evdə dünyaya göz açıb, burada böyüyüb. Dördüncü sinifə kimi atam burada olub. Yəni, bu ocaqdan elə biz deyək, savadlı olasam inşallah.
Nə olmaq istəyirsən gələcək? Polis. Polis olmaq istəyirsən. Sakin sizdə. Sizdə hansı xatirə var? Qonşuyuq da biz də burada. Qonşu olmusunuz? Hə, o məhəllədə biz olur, sonra köçdük bura. Sağ olun. Sağ canla yaşayın inşallah. Sağ olun. Xeyirli məhəllə. Həqiqət xeyirli məhəllə. Heç nədən, heç nə yaranmır. Hər hansı bir işin bir növrəsi var. Ona görə mənim şeir yazmağıma irsən keçib. Rəhmətli Məhbub nənəmin dayısı Molla Heydər Ağcabədi rayonunun Hüsülü Təzəkənd kəndində olub və o şeir yazan olub. Sonra anamın dayısı Molla Həsən kişi Beyləqan rayonunun Kəbirli kəndində orada çalışıb və orada gözəl şeirlər yazır. Sonra rəhmətli Vəliş dayım gözəl şeirlər yazır. Ona görə bu irsən maha keçdiyi üçün mən də yazmışam ki, mən nədən şair oldum? Bu mənə nədən keçdi? Nizami əsərindən, Füzuli qəzəlindən, sevdiyim gözəlimdən, odlu sinəmdən keçdi. İnsanların xasından, anamın dayısından, dindarın yaxşısından, Molla Həsəndən keçdi. İllərimdən, ayımdan, qismətimdən, payımdan, şair Vəliş dayımdan. Demə ki, nədən keçdi? Yaxşını, pisi qandım, elin dərdinə yandım. Vətən müqəddəs andım, doğma vətəndən keçdi. Təbi verən tanrıdan, odu qurub yaradan, taleyimi nurladan, Allahım səndən keçdi, Allahım səndən keçdi. İllər sinə dəftərinə gör götür yazan, bir baxışdan yaxşını yamandan ayıran şairin sənət dünyasının inciləri siyahısında yüzlərlə öyüt var, nəsiyyət var. Sevgi var, məhəbbət var. Qaz durpasından yuxarı kəndidir, yaşayışıdır. Bax, bu durpanın aşağı tərəfində, o bir axt dediyim ki, kolxoz bağı vardı. Bax, bundan aşağı bağıdır. Burada yaşayış yoxdur. Amma indi Vaqiflə biz o bağın yuxarı tərəfində yaşadığımıza görə, biz o bağın qorxucusu da bizə icazə verirdi. Bağın içərisindən bir cığır eləyib, o cığırla gedirdik, məktəbə qayıdıb gəlirdik. İndi kim bilə gedir, yaxsaqdan? İndi gedirik, bizim orta məktəbdən müəllimimiz vardı, Ərşad müəllim, Allah rəhmət eləsin. Onun böyük oğlu Rafiq müəllim bizlə bir sinifdə oxuyurdu. Gedirik Rafiqlə görüşək, sonra da Açın kiminlə görüşəcəyik. Baba oğlu Tahirdi, bizim sinif yoldaşıdır, Vaqifi mənim sinif yoldaşımdır bu oğlan. Əliyə Vaqifi tanıyırdı. Bəli. Bizlə oxuyurdu. Ha, bildim. Bak, bu oğlan Vaqifin oğludur. Sizdir. Allah belə. Canı sağ eləsin, istədiyinə çatır. Babayev Tahir Məhəmmədoğlu Beyləqan rayonunun Kəbirli kəndi. Xatırladır. Belə ortam, ha. Hər bir şey var. Sağ olun. Belə hamımız mehriban olmuşuq. Allah bizə elə həmişə mehriban eləsin. Bax şeyə təki bizim məzmunumuz. Şair Vaqifin sinif yoldaşı olmuşsunuz. Əliyev Vaqif. Onunla bağlı nə yadınıza düşür? Vallahi orta məktəbdə oxuduğumuz, mehribançılığımız bir-birimizlə Allaha şükür, həməşə yaxşı olmuşuq. Yaxşı da ki, dedin Allah belə qalbana versin, ürəyin açsın. Sizin üçün necə təsir oldu mənim gəlib bura çıxmağım sizlərə? Belə ürəyim açdın. Allah haqqı, Allah bunun da atasına, anasına rəhmət eləsin ki, saxladı, görüşdük. Sağ olun. Sağ olun. Açın tanıysan bu. Sağ ol. Bizlə Vaqif oxuyurdu, Əliyev Vaqif. Qoca nəsinin adı Məhbub. Hə, yoxsa nəyə? Vaqifin oğludur. Hə, çox xoş gəlmişsiniz. Gedən evdə. Gedən evdə oturun bir çay ki. Allah haqqa. Allah razı olsun, sağ olun. Hə, nə sinif yoldaşı olmuşsunuz. Necə sinif yoldaşı olmuşsunuz? Əla. Onlar burdan getdilər. Gedənə kimi sizlə oxuyub, ha? Hə, bizlə oxuyub, özə... Yaxşı yoldaşıdır, yaxşı da oxuyurdu. Heç bir-birimizə o məktəbdə heç bir haqq hesab olmayıb. Həmişə münasibətimiz olubdur. Çox şükür ki, sənin kimi onun
büyük bir övladı var. Allah canınıza değmesin. Allah sağ salamat eləsin sizi. Var olasın, var olasın. Borcumu sizə aktarmaq. Sadəcə mənim üçün çox duyğulu oldu. Atam uşaqlıq idi. Keçən evə də getdi. Sinif yollaşlarını gördük. Müəllim sağ olsun dedi ki, siz də varsınız. Dedim, çox sağ olun. Sizdən də bir iki kəlmə ki, uşaqlıq illərində nə xatirələr yadınızdadır? Vallahi uşaqlıq illərində elə idi ki, o vaxtı, indiki uşaqlar ayıqdı, sayıqdı, elə deyil. O vaxtı elə bir sonra böyründən keçirdi, uşaq başlayırdı bir-birin eşməyə. Onda da bir xəsiyyət vardı. Gəlirdi böyründən, keçəndə bir çimdik götürürdü. Allah aldı olsun. Bugünkü kimi mənim yadımda. Nazişliyi vardı. Vardı, nazişliyi vardı amma pis yoldaş olmuyor. Çox yaxşı olur, Allah'ın dostun, ücvarı demirəm. Mən çox fikirləşdim ki, bu boş iş mənliyindir, yaxşı evdə ol gəlirəm. Yaxşı, indi sizə deyəndə ki, bu sinif yoldaşınız Vaqifin oğludur, nə hiss yaşadınız? Onda ən yaxşı duyğularımdan necə dəyərləri hiss elədim ki, doğrudan da elə bir Vaqif gəlib yanıma. Allah sizə də ömür versin. Allah sizə də ömür versin, can sağlığı. O pis yoldaş olmuyor. Axırıncı dəfə nə vaxt görmüsünüz onu? Elə keçmiş filmdən də? 2-3 filmdən sonra görmüyor. Ay çox da hardasın. Elə keçmiş filmdən sonra görmüyor. Görməmişəm. Onlar bu Elbrus gölü olan kəndə getmədilər. Ağcabədir rayonunun Kəhrizli kəndində. Kəhrizdə və sonra onlar məskunlaşdılar. Sonra atam şair oldu, həyat onu şair elədi. Allah rəhmətlərinə rəhmət eləsin. Məşhur şeirlərin müəllifi oldu. Sonra da vaxtsız xəstəlik əlindən 2 il olar dünyasını dəyişdi atam. Allah qəni qəni ona rəhmət eləsin. Yaxşı yoldaşıdır. Heç biz də heç bilməmişik. Allah and olsun. İndi sən deyirsən, indi eşidirəm. Bu da orada burada gəzən adamdır. Məsələn deyərdi ki, filan kəs rəhmətə gedir. Canla başına getməyə hazırdır. Allah ömrünüzə rəhmət eləsin. Allah hamınıza can sağlığı. Vaxtınızı aldı, haqqınızı helal edin. Gedən eləyəm, Allah ömrünüzə. Sağ olun. Subay nəvələri var, toy olanda deyərim. Allah, mənim gözüm üstü. Etiraz eləmərəm. Sağ olun, Allah köməkdir. Bağçılarının, qələm sahiblərinin və sənətsevərlərin dillər əzbəri olan bir şeirin tarixçəsinə nəzər salaq. Bəlkə də çoxları hələ də bilmir ki, bu sətirlər dünya boyda ürəyi olan Kəhrizli kəndinin qürur olan Vaqif Kəhrizlinin söz süzgəcindən süzülüb muğamlara hopub. Aylar ötür, il dəyişir. Gedən geri dönən deyil. Laçın könlüm pərvaz edir, səmasından yenən deyil. Bir dağam ki, göydə başım. Çox qədimdir mənim yaşım. Alovlansa bircə daşım, milyon illər sönən deyil. Azərbaycan mənim elim. Azərbaycan mənim dilim, doğransa da dilim dilim, başqa dilə çönən deyil. Həm arazam, həm də kürəm, axıb Xəzərə tökülürəm. Dilim ölsə, mən də ölürəm. Ana dilim ölən deyil. Bizi bura tam gətirib çıxardan his, yəni bu kəbirliyi olan istəyimiz, məhəbbətimizdir. Mənim atamın uşaqlıq illəri sizlərlə keçib, burada oxuyub. Hər şey qalan vaxtımızdır. Qalan vaxtımızdır. Nə qalıb xatirənizdə? Valla onu bilim ki, o Vaqiflə, bizim Vaqifkinin evi yuxarıda idi. Biz buradan həmişə birlikdə gedərdik dərsə. Siz gedib oradan qoşdunuz. Gəlirdi, o çıxırdı ora, bir gedirdi. Bax, bu Baxşeyş idi, mən idim, Vaqif idi. Deyərəm ki, o neçə il burada yaşayırsa, o aşağı, məktəbdə kəndin aşağı tərəfində. Biz həmişə ora bir gedib, bir gələrdik. Biraz da mənə vaxt görmüşsünüz şairi. Valla, mən elə onu orta məktəb qutarandan sonra biz ayrılmışıq. Heç deyərəm ki, görməmişəm. Allah. Heyli olub da bu. Mən görməmişəm, Baxşeyşi bilmirəm. Aqsaqqal sizə zəng eləyəndə ki, şair sinif yoldaşımız Vaqif Əliyevin oğlu gəlib. Hansı bir duyğunu yaşadınız? Mən sevindim Allah ki, çox sevindim ki, Vaqifin belə bir oğlu var. Elə Vaqifin özündə də o vaxt baxırdın ki, istidarlı idi. Məsələn, uşaqlardan o fərqlənirdi. Həqiqəli idi də baş. Siz bildiniz sonra şair Vaqifin həyat yolu onu şair elədi, 11 cilt kitabın müəllifi oldu. Bilmədim. Bilməmişəm. Mən elə bil, bir müddət hətta bu kolxozda dağlarına sonra mən çıxdım, getdim Rusiyaya da biraz aralandım. Tam bir 15-20 yılda yaşadım, gəldim. Amma ümumiyyətlə, orta məktəbi qutarandan sonra onunla mənim əlaqəm olmuyor. Uşaqlıq illəriniz necə olub? Uşaqlıq illərimiz çox mehriban, çox mehriban. Bu olub, mən olmuşam. O birlikdə, məsələn, burdan bir top uşaq həmişə bir olmuşam.
çok mühür. Dersleri necə oxuyurdu? Vaqif yaxşı oxuyurdu. Yaxşı oxuyurdu. Yaxşı oxuyurdu. Həm də mən deyirəm də o vaxtdan onda istedallıq vardı. Müəyyən görürdün ki, bizdən o fərqlənirdi. Oxumağına görə, çox oxumağına görə yox. Amma müəyyən şeyləri vardı ki, baxırdın ki, o tam başqa adamdır. Görünür varmış da. Azərbaycan göy üzündə doğan bir günəş. Sakit zülmət gecələrdə bənziyir aya. Məhəbbəti yanar oddu qəlbimdə atəş. Azərbaycan nur paylayır bütün dünya. Azərbaycan uca dağım, ən uca zirvəm. Azərbaycan okyanım, sonsuz ən dərin. Seviləcək bu vətəndə inanıram mən. Cənnət yurdu sayılacaq bəşəriyyətin. Azərbaycan, mavi Xəzər vətənimin sönməz çırağı. Sanki günəş şüasını Xəzərdən alır. Azərbaycan dövlətin üç rəng bayrağı BMT-də dalğalanır, göyə ucalır. Təcdə edib baş əyirəm ana torpağa. Azərbaycan, əsgərinəm mən də müzəffər. And içirəm saf adına, üç rəng bayrağa. Sənə layiq övlad olum. Ölənə qədər. Həmçinin duyğulu oldu, gəldim, görüşdüm. Çox xoş gəlmişsiniz. Vallah gedən bir sikan iki çay içim. Yox, sağ olun. Allah köməyin olsun. Onun oğlu 8 manatdan kökümün evinə gedər. Nə olacaq? Bu ya mənim üçün yaddır, mənim üçün əziz bir adamdır. Hə, Vaqifin adına gələn hər bir kəs bizim özümüzün doğmamızdır. Sağ olun, Allah sizlərə rəhmət eləsin. Ən yaxın yoldaşları elə bir baxış müəllim olur. Mən olmuşam. Vəliyev Rəlini burada nəsazdı. Biz o şim elə bir kəndin bu tərəfindən yuxarı istiqamətinə aşağı gedən uşaqlar biz olduq. Bir topa gedib, bir topa gəlmişik. Biz gedib, bir gəlirik. Bir gəlmişik. Məktəb dərslərini hazırlamaqda filan belə şeylər bir olub heç yoxsa? Yox, o bizdə yox, bunda olmuyor. Siz bunu bunun evi biraz yaxındır. Bunun evi Vaqif kimi də ailəsində bir müəllimə olduğuna görə mən Vaqifin dərslərini bir hazırlaş. Sən gedirdin ora. Mən gedirdim. Amma bu kişi sərbəst deyə Allah rəhmət eləsin. Seray müəllimə. Atası müəllimidir. Bu özü dərslərini evdə sərbəst hazırlaya bilirdi. Amma Vaqifin böyük dayısı Kamil, həmçinin xalası Sehrayə, bunlar müəllim olduğuna görə, bizdən Kamil böyük olduğuna görə biz dərsimizi çalışıb bir yerdə hazırlayırdıq, onların köməkliyində. Başı, mən sonra Kamili gördüm, 3-4 dəfə Kamillə görüşdüm. Nəsə Vaqif, şüman Bakıda da olanda da nəsə Vaqifi mən tapa bilmək. Nə, heç o məni tapdı, nə mən onu gördüm. Qismət, Allah sizə ömür versin. Biz gələrik, sizi həmişə axtararıq, borcumuzdur. Sağ yaxşı. Nə bax, yönüm düşdü bura, adım Rafiqdir. Allah köməkçisi olsun. Bax, şiş, bax, mən sizi dəvət edirəm. Allah, yo, yo, gedirik, işlərimiz var. Yağış olmaq istəyirəm. Göydən yerə yağmaq üçün. Bir çay olmaq istəyirəm. Tarlalara axmaq üçün. Mən ay olmaq istəyirəm. Bu torpağa İşıq saçan, günəş olmaq istəyirəm. Hər tərəfə nur çirəyəm. Silah olmaq istəyirəm. Məhv edim mən düşmənləri. De, unutmaq olarmı heç həlak olan igitləri? Hava olmaq istəyirəm. Boğulana verim tez can. Mən vətəndə bir vətənəm. Ürəyim də Azərbaycan. Ürəyim də Azərbaycan.